لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Həzrət Zəhranın şəhadətinin əzadarlıq mərasimində çıxışdan 5 oktyabr 1997-ci il İslam Cümhuriyyəti qəzeti 4-cü fəsil Müsəlman qadının xüsusiyyətləri Dəyərli xüsusiyyətlər Müsəlman qadın elm yolunda, mənəvi və əxlaqi özünü silah yolunda çalışsın. Hər hansı bir növdən olan cihad və mübarizə meydanında öncül olsun. Dünyanın bərbəzəyinə və dəyərsiz dəbdəbəçiliyə etinasız yanaşsın. Onun iffəti, paklığı elə bir həddə olsun ki, yad nəzərləri uzaqlaşdırsın. Evdə həyat yoldaşının və övladlarının sakit ürəyi, ailənin asayişinə və həyatın dincliyinə səbəb olsun. Şəfqətli və mehriban ağuşunda mənalı və məhəbbətli sözləri ilə ruhi cəhətdən sağlam övladlar tərbiyə etsin. Pis adətlərdən uzaq, xoş əhval ruhiyyəli, ruhi və sinir cəhətdən sağlam insanlar yetişdirsin. Cəmiyyətin kişilərini, qadınlarını və şəxsiyyətlərini vücuda gətirsin. Ana, hər bir qurucudan daha qurucu və daha dəyərlidir. Ən böyük bir alim çox mürəkkəb elektron cihazı ixtira eləyə bilər. Qitələri qət edən raketlər və kosmik gəmilər düzəldə bilər. Amma bunların heç biri böyük insan yetişdirmək qədər əhəmiyyətli deyil. Ana insan yetişdirir. Bu, müsəlman qadının modelidir. Qadın günü münasibəti ilə ölkə qadınlarının bir qrupunun görüşündə çıxışdan. 15 dekabr 1992-ci il Agah şəkildə iman Biz qadının şəxsiyyətini dəyərləndirərkən, elm, təcrübə, ixtisas və bugün dünyada qadın üçün dəyər sayılan digər məsələlərin ardınca getdikdə, gərək agah şəkilli iman ruhunu da axtaraq. Qadın və qlobal İslam İnqilabı Beynəlxalq Konfransındakı çıxışdan 6 fevral 1988-ci il İnsan ibadətlə məşğul olsa, bir abid, ibadətçi, dua və zikr adamı olar. Siyasi bir insan ola bilməz. Yaxud bəziləri elə bilirlər ki, siyasətdə məşğul olan qadın yaxud kişi Allah yolunda, cihad meydanında aktiv iştirak edən insan, əgər qadındırsa, bir ev qadını olub analıq və evdarlıq vəzifələrini yerinə yetirə bilməz. Əgər kişidirsə, ev, dükan və yaşayış kişisi ola bilməz. Elə bilirlər ki, bunların arasında ziddiyyət var. Halbuki, İslamın baxışında bu üç məsələnin nəinki bir-biri ilə ziddiyyəti yoxdur. Kamil insan şəxsiyyətinin formalaşmasında bir-birinə kömək də eləyirlər.